Neftçi komandası bugün UEFA Konferans Ligasında növbəti görüşünü keçirəcək. Ağqaralar 3-cü təsnifat mərhələsinin cavab qarşılaşmasında Beşiktaşın qonağı olacaq. Vodafone Park Arenasında baş tutacaq və Bakı vaxtı ilə saat 22-də başlanacaq oyunu Avstriyadan olan referi Julian Weinberger idarə edəcək. Xatırladaq ki, bu komandalar arasında Bakıdakı ilk maçda İstanbul təmsilçisi 3-1 hesablı qələbə qazanıb. Qaraqartalların heyətində Vincent Abubakar, Jackson Muleka və Salih Uçan fərqlənib. Neftçinin yeganə qolunu isə Kilan Lebon vurub. Qeyd edək ki, bu cütdə qalib gələn komanda növbəti mərhələdə Yunanıstanın Aris və Ukraynanın Dinamo Kiyev klubları arasında mübarizədə güclü olan tərəflə üz-üzə gələcək.